Məlum olduğu kimi Bakının müxtəlif rayonlarında müvəqqəti yaşayış üçün nəzərdə tutulan öz istismar müddətini başa vurmuş iri panelli yaşayış binalarında, o cümlədən yararsız olan fərdi yaşayış evlərində yaşayan sakinlərin mənzil məişət şəraitinin yaxşılaşdırılması və təhlükəsizliyin təmin edilməsi üçün həmin binaların sökülməsi prosesi gedir. Müxtəlif özəl tikinti şirkətləri pilot layihə çərçivəsində bu binaları sökərək yerində müasir tələblərə cavab verən çox mərtəbəli binalar tikir və sakinləri həmin binalarda evlə təmin edirlər. Nazirlər Kabinetinin müvafiq sərəncamına uyğun olaraq pilot layihə çərçivəsində sakinlərin köçürülməsi iki mərhələdə həyata keçirilir. İlk olaraq binanın sökülməsinə başlanılarkən sakinlər kirayə evlərə köçürülür və yeni bina hazır olana dək onlara kirayə haqqı ödənilir. Yeni bina istifadəyə verildikdə isə həmin ailələrə əvvəlki mənzillərinin kvadratmetrindən 20% artıq olmaqla evlər verilir. Lakin bəzi vətəndaşlar tikinti şirkətlərinə qarşı bu qaydalardan kənar tələblər irəli sürürlər. Əks təqdirdə mənzillərin sökülməsinə razı olmayacaqlarını bildirirlər. Nəticədə prosesin ləngiməsi həm müqaviləyə imza atmış digər sakinlərin, həm də tikinti şirkətinin işini çətinə salır. Şirkətin şöbə rəisi Rizvan Məmmədov mövzu ilə bağlı müsavatxoma açıqlama verərək bildirdi ki, məhz bu səbəbdən köçürülən sakinlərlə bağlanan müqavilələrdəki öhdəliklərin gecikməsindən narahatdırlar. Bizdən asılı olmayan səbəblər üzərindən tikinti bir balaca ləngiyir, gecikir. Bu da nə ilə bağlıdır? Demək, mən keçən dəfəki verilişlərdə də, keçən dəfəki çəkilişlərdə də qeyd eləmişdim ki, burada 56 ailənin köçürülməsi nəzərdə tutub. Bu 56 ailədən 53 nəfəri müqavilə əsasında, Nazirlər Kabinetinin qərarı əsasında, Prezidentin sərəncamına uyğun olaraq heç biri incidilmədən, heç birində narazısızlıq olmadan hamısından müqaviləmizi bağlamışıq, onları kirayəyə çıxartmışıq, vaxtı-vaxtında kirayələri verilir. Biz nəinki 20%, 25%, 30%, bəzən də təhlif elədiyimiz faizlər 96%, 100% artıq biz mənzillər tələb edirik, mənzil sayısı veririk. Amma bunlar bundan razılaşmırlar. Bunlar daha artığını istəyirlər. Bunlar daha komfortlusunu istəyirlər. Mən bir daha dönə-dönə onu vurğulamaq istəyirəm ki, burada elə sakin var ki, şəhərin o müxtəlif küçələrində, mərkəzlərində 2 dənə 3 otaqlı mənzil istəyir. 55 kvadratın müqabilində, 55 kvadratın əvəzində. Siz təsəvvür edirsinizmi, bu nə deməkdir? Bu nə qədər, hansı məntiqləndir, hansı qiymətlərləndir? Hər bir işin, hər bir məhsulun, belə deyək də, özünün bazar qiyməti var. Şirkət rəsmisi bildirdi ki, hazırda bəzi binalarda tikinti prosesi yekunlaşmaq üzrədir. Müsavatqım olaraq, şirkətin Həsən Əliyev küçəsindəki inşa etdirdiyi binada da olduq. Öyrəndik ki, burada 56 ailə şirkətlə müqavilə bağlayaraq kirayə mənzillərə köçürülüblər. Binanın inşası 2019-cu ilə başa çatdıqdan sonra həmin ailələr mənzillərin kvadratmetrindən 20% artıq olmaqla həmin binadan yeni mənzillərlə təmin ediləcəklər. Şirkət rəsmisi bildirdi ki, lakin bir ailə hələ də köçmək niyyətində deyil. Burada demək var, Həsənov Asif İbrahimoğlu faktiki yaşadığı mənzilin sahəsi 57,3 kvadratmetrdir. Buna təhlib olunan isə 74,5 kvadratmetr buna sahə təhlib olunur, ancaq bu qəti etiraz edir və xüsusi olaraq dəfələrlə tələb irəli sürür ki, mənə şəhərin mərkəzində iki müxtəlif yerlərdə 4 otaqlı 2 mənzil alıb verəsiz. Mən bir daha qeyd edirəm, bu bilmirəm hansı prizmadan yanaşır, hansı qiymətlərlə yanaşır. Mən bir daha Asim müəllimə deyirəm ki, gəlin, oturaq, bir də müzakirə eləyək. Əgər 31% sizə azlıq eləyirsə, biz bu faizi biraz da artıraq. Amma siz dediyiniz məsələ absurddur. İki yerdə sizə 2-4 otaqlı mənzili heç kim verə bilməz. İki böyük tikintimiz var. Mirəli Qaşqayı Mövsüm Sənani küçələrinin kəsişməsində inşa edirlər. Bir də Kazım Kazımzadə, bir də Təbriz küçələrinin kəsişməsində 14-16 mərtəbəli 5 bina inşa edirik. Bu sakinlərdən heç biri narazılıq bildirmir, heç biri bizim işimizə mani olmur. Bildiyiniz kimi bu pilot layihəyə əsasən evlər uçurulduqdan sonra evlər yenisi ilə əvəz olunma müddəti 2 il müddətinə biz bunlarla müqavilə bağlayırıq və bu müqavilələrin
həyata keçirilməsi üçün dediyim kimi bax bu ailələrin bizə mane olması bizim planlarımızı pozur. Nəinki bizim planlarımızı, eyni zamanda öz qonşularının planlarını pozur ki, biz bunu heç cürə belə deyək də açığı həzm eləyə bilmirik. Ailənin evi bax bu üzərində o kiramit olan bir dənə o sahə qalıb. O üzü də müqavilə bağlayıb. Qabaq tərəfləri hamısı müqavilə bağlayıb. Bir dənə bu qalıb. Bu əziz yoldaş, bu 57 onda 2 kvadrat metr yaşayış sahəsi olan. Dediyim kimi şirkətdən tələb eləyir ki, şəhərin müxtəlif yerlərində 2 dənə ona 4 otaqlı mənzil alınsın, verilsin. Bir daha deyirəm, ay yoldaş, ay vətəndaş, ay qardaş, gəl oturaq ümumi məhrəzə gələk, elə bir şey istə ki, o real olsun. Bir daha deyirəm, çox xahiş edirəm, bunu canlı-canlı bir görsədən, baba, uzunluğu 12 metr olar, eyni də neçə metr olar, 3 metr, 4 metr olar, olmayar. Ümumilikdə 57 tam onda 2 kvadrat metr onun yaşayış sahəsi var. Amma bunun istədiyi görün nədir? Absurd. Absurd bir şeydir. Xüsusi vurğulamaq istəyirəm ki, burada bizim heç bir məqsədimiz yoxdur. Sadəcə olaraq, bax bu insanlarımızı, bu Respublikanın vətəndaşlarını, bax belə bu gördüyümüz şəraitdən azad edib, bax bu cür yaraşıqlı binalarda yerləşdirməkdən ibarətdir. Bizim ayrı məqsədimiz yoxdur. Bakı mülkiyyətçidir. Onun mülkiyyət hüquqları, belə deyək də, əlavə hüquqlar kategoriyasına aiddir. Amma sakinlər də başa düşməlidir ki, şəhər salma proqramı icra olunmalıdır. Yəni, paytaxtın mərkəzində qəzalı vəziyyətdə olan yaşayış minimum tələblərinə tamam verməyən mənzillər, binalar, su sürməlidir və buna görə də qəbul olunan qərarlarla müəyyən mənada razılaşmaq lazımdır. 60 kvadrat olsa o 2 dənə ailə ayrılışına deyək ki, 100 kvadratlı mənzil istəyir. Məsələn, 60 kvadratda ona məsələn kompensiz qərarlı və fiziki sarmalı var da deyək ki, 20 faiz əlavə kompensiz qərarlı ki, şirkət olan bu formatında deyil, fatura formatında, mənzil formatında deyil. Deyək ki, bu halda sakinə 72 kvadratlı bir sahə 20 faiz əlavə edə. Sakin də deyir ki, məsələn, mən 72 kvadrat istəmirəm, satılara 2 dənə 50 kvadratlıq verir. Bu halda sakin əlavə bu sahənin pulunu ödəməlidir.